Əmit bəy, yazıya vurun, narın alın. Çok güzel. Yani ben görmediğim için Zübeyir Sabirəsinin Aynura Hanım ve buyursun Aynura Hanım'ı dinleyelim. Axşamınız xeyir olsun, tədbir iştirakçıları. Bugün biz bəşəriyyətin qanlı yaddaşı Xocalı soyqırımını anırıq, 30 illiyini. Müharibə bəşəriyyətin ən ağır xəstəliyidir. Soyqırımsa heç vaxt sağalmayan yaradır. Tarixin elə ağırlı, acılı, qanlı, qadalı səhifələri olub ki, onların dəhşətləri, onların dəhşəti zaman-zaman getdikcə üzə çıxır, yaralarından qan süzülür, sağalmasına heç bir ümid olmur, hətta bu yaralar heç vaxt sağalmır. Elə Xocalı müsibəti kimi. Azərbaycan xalqının 20-ci əsrdə üzləşdiyi dəhşətli Xocalı faciəsi yalnız Holokost, Xatın, Lidisə, Oradur, Songümü soyqırımı kimi insanlıq tarixinə düşmüş qanlı olaylarla müqayisə oluna bilər. Xocalıda baş vermiş qətliam təsadüf və ehtiyatsızlıq üzündən deyil, məhz bilərəkdən və düşünülmüş şəkildə həyata keçirilmişdir. Xocalı soyqırımının soyqırımında qətlə yetirilmiş dinç sakinlərin statistikası, dinç sakinlərin güllə yarasından əlil olan insanların statistikası, qadınların, uşaqların, qocaların statistikası hamımıza məlumdur. Amma mən bir daha onları səsləndirmək istəyirəm ki, erməni cəlladları o, həmin gecə, fevral ayının 26-sı 1992-ci ildə Xocalı soyqırımını törədərək 613 nəfəri qətlə yetirmişlər, 1000 nəfərə yaxın müxtəlif yaşlı dinç sakin aldığı güllə yarasından əlil olmuşdur. 106 nəfər qətlə 106 nəfər qadın qətlə yetirilmişdir. 63 az yaşlı uşaq, 70 qoca. Beləliklə 8 ailə tamamilə məhv edildi. 26 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərindən birini itirdi. Faciə baş verən gecə 1275 nəfər dinç sakin əsir götürüldü. Onlardan 150 nəfərin taleyi təəssüf ki, indi də məlum deyil. Bugünə qədər məlum deyil. Bu statistikanı biz dəfələrlə səsləndirməliyik, çünki bu bizim tarixi yaddaşımıza, milli yaddaşımıza yazılmalıdır ki, biz bunları unutmayaq. Biz bunları unutmamalıyıq ki, növbəti Xocalılar, növbəti Ağdabanlar, növbəti Malıbəyli, növbəti Quşçular, növbəti Ballıqaya faciəsi baş verməsin. Ermənilərin Xocalı şəhərini hədəfə almaqda məqsədi nə idi? Bu bir tərəfdən Qarabağın dağlıq hissəsində Azərbaycanlardan ibarət olan strateji əhəmiyyətli maneəni aradan qaldırmaq isə digər tərəfdən ümumiyyətlə Xocalı şəhərini yer üzündən bir dəfəlik silmək məqsədi idi. Çünki Xocalı elə bir yaşayış məskəni idi ki, o Azərbaycan tarixinin qədim dövrlərindən müasir dövrə qədər tarix və mədəniyyət ənənələrini özündə əks etdirirdi. Bu xüsusi mədəniyyət tarixə Xocalı Gədəbəy mədəniyyəti kimi düşübdü və Xocalıda çox dəyərli maddi mədəniyyət nümunələri saxlanılırdı və həmin o maddi mədəniyyət nümunələrini erməni vandalları tamamilə məhv etmişdilər və dünyanın ən qədim məzarlıqlarından sayılan Xocalı qəbristanlığı xüsusi texnika vasitəsilə darmadağın edilmişdir. Bu tək Azərbaycan mədəniyyətinə qarşı olan vandalizm aktı deyil, bu eləcə də dünya mədəniyyətinə qarşı olan zorakılıq aktı kimi qiymətləndirilməlidir. Demək, bir şeyə diqqətinizi yetirmək istəyirəm ki, bu demək mətbuatdan götürülmüş bir məlumatdır ki, hələ 19-cu əsrin sonlarında dünyada məşhur Rus və Alman psixiatrları erməni şizofreniyası adlı bir xəstəlik üzə çıxartmışdılar. Demək ki, onlar bir neçə ermənilərin üzərində aparılmış tədqiqatları belə bir nəticəyə gəldilər ki, bu ermənilərin bir çoxlarında bu xəstəlik
özünü göstərir və demək bunun da belə bir simptomatikası var ki, əsas bu xəstəliyin belə bir simptomları var ki, bu rabitəsiz nitq, sonra fikirlərində sərsəmlik və demək insanları öldürmək, boğmaq, doğramaq kimi davranışlar özünü göstərirdi. Bu da təsadüfü deyil ki, soyuq fevral günündə 1992-ci ildə görünür ki, Xocalı qətliamı ermənilərin bu xəstəliklərinin remissiya devrinə düşmüşdü və bu xəstəlik özünü açıq bir üzə verdi. Görünür bunun onların o onlara xas olan bu erməni şizofreniyasının xisləti Xocalı qətliamı günü özünü göstərdi. Bugünə qədər dünya tarixində heç bir insana və millətə qarşı edilməyən işgəncələr bizim xalqın yaşlı, qoca, uşaq, qadın və cavanlarının başlarına Xocalı soyqırımında gətirilibdir. Onların yaşadıqları əzab və çəkdikləri əziyyətləri oxumaq olduqca çox çətindir. Xocalı soyqırımının epizodları insanı dəhşətə gətirir. İnsan düşünür ki, bunu sağlam psixikalı, sağlam ruhlu insan bunu nə cür eləyə bilər, nə cür bunu eləmək mümkündür. Yəni, uşağın, qadının, qocanın, köməksiz, dinc əhalinin üzərində nə cür bu hərəkətləri eləmək olar və yaxud cəsədləri necə təhqir eləmək olar. Bunu yuxarıda dediyim kimi çox güman ki, bu erməni şizofreniyası özünü biruzə veribdir. Bu da ona sübutdur ki, o ermənilər demək insanların başının dərisini soyub, başlarının, bədəninin digər orqanlarını kəsib, uşaqların gözlərini çıxardıb, hamilə qadınlarının qarnını yarıblar. Demək, Xocalı faciəsi nəticəsində mindən çox Xocalı sakinləri ilə bərabər erməni əsirliyində təhqirlərə, vəhşiliklərə, şiddətə, işgəncələrə, qeyri-insani rəftara məruz qalmış bir əsrimiz, o vaxt gənc qız Dürdanə Ağayeva qan donduran acı hekayəsini Erməni zindanında 8 gün adlı kitabda kitaba sığdırıbdı. Demək, Allahın möcüzəsi ilə bu zavallı qız sağ qalıbdı və o erməni qatillərinin tikanlı, çirkli əllərindən qurtara bilmişdir və Dürdanənin yazdığı o kitab dünya oxucularına çatdırır ki, bizim millət hansı ləyaqətsiz, hansı alçaq bir düşmənlə üz-üzə qalmışdır. Belə bir deyim var ki, insanın düşməni olanda da düşmən də ləyaqətli olmalıdır. Görünür bizim düşmənimiz olduqca ləyaqətsiz bir düşmən idi ki, bu Xocalı hadisəsini törətmişdir. Bu məlumat üçün deyim ki, bu kitab 2 il öncə Türkiyədə, İstanbulda ışıq üzü görmüşdür. Hələlik türk və rus dilində dərc olunubdur. Demək, kitabın rus dilində dərc olmasında təşəbbüs və dəstək Heydər Əliyev Fondunun birinci vitse-prezidenti Leyla Əliyeva tərəfindən həyata keçirilmişdir. Demək, heç bir cinayət cəzasız qalmamalıdır. Biz Xocalı faciəsinin statistikasını belə səsləndiririk ki, belə rəsmi statistika belədir ki, Xocalı soyqırımı zamanı 613 nəfər öldürülübdür, qətlə yetirilibdir. Lakin bu ermənilərin Livanda məskunlaşmış bir yazıcı jurnalisti var, David Xerciyan. Yəqin ki, mətbuatdan çoxlarınız onun barəsində oxumusunuz. Və bu David Xerciyan Xocalı qətliamı baş verəndə Xocalıdaymış və o Xocalı qətliamından sonra Xaç uğrunda bir kitab yazıbdı və o kitabda o fəxrlə qeyd edir ki, qətlə yetirilən azərbaycanlıların sayı 613 deyil, 2613 olubdur. Nəzərə alaq ki, ermənilər elə bir xalqdır ki, onlar
həmişə törətdikləri cinayətin üstünü örtbastır eləməyə meyilli olublar və tarixən örtbastır ediblər. Əgər bunu bu David Xerciyan, yazıcı jurnalist kitabda qeyd edirsə, demək və bunu böyük fəxirlə qeyd edir. Bir acı həqiqəti söyləyim ki, Xocalı qəsibkarlarından biri, Xocalı qatillərindən biri əlləri dinç Xocalı sakinlərinin qanına bulaşmış Zori Balayan Rusiya devlətinin mədəniyyət sahəsində ən ali mükafatına layiq görülmüşdür. Bu da acı həqiqətlərdən biridir. Bəli, cinayət cəzasız qalmamalıdır və o devirdə Xocalı qətliamının, Xocalı soyqırımında birbaşa əli olan, birbaşa ona rəhbərlik edən, o devirdə Ermənistanın hərbi hakimiyyətinin, Ermənistanın cinayətkar hərbi hakimiyyətinin nümayəndələri Serj Sarkisyan, Robert Koçeryan, Ohanyan bu baş vermiş soyqırımının günahkarları kimi beynəlxalq məhkəmə qarşısında cavab verməlidirlər. Və Ermənistanın hərbi siyasi təcavüzü dünya ictimai tərəfindən ittiham edilməlidir. Bütün beynəlxalq təşkilatlar, dünya dövlətlərinin parlamentləri Ermənistanın Azərbaycan torpaqlarında törətdiyi hərbi cinayətə, Xocalı soyqırımına, əsas soyqırım hadisəsi kimi beynəlxalq siyasi hüquqi qiymət verməlidir. Bugün bizim Azərbaycan xalqının digər dövlətlərdə fəaliyyət göstərən diaspora komitələri, icmaları, onlar bu Xocalıya ədalət kampaniyası çərçivəsində çox fəaldılar. Müxtəlif demək posterlərlə sosial şəbəkələrdə çıxış edirlər və dünya ictimaiyyətinin diqqətinə çatdırırlar və tələb edirlər ki, Xocalı soyqırımı demək özünün beynəlxalq siyasi hüququ qiymətini alsın. Təşəkkür edirəm diqqətinizə görə. Çox sağ olun. Çox sağ olun, Anurə xanım, dəyərli fikirləriniz üçün, maraqlı məlumatlar üçün çox sağ olun, var olun, minnətdarıq. Və bu arada qeyd edim ki, Anurə Dürdanə xanımın adını qeyd elədiniz. Xocalı əsirliyində olmuş Xocalı sakini. Şəxsən tanışdığım var və onun əsirlik həyatını dinləmişəm özündən. Həqiqətən də çox acınacaqlıdır. Və biz səhv etmirəmsə, 2016-cı ildə onunla bərabər bir qrup Qarabağ qaziləri Murovdağa əsgərlərimizdən görüşə səfər etmişdik. O səfər çərçivəsində o əsirlik həyatını danışıb, həqiqətən də acınacaqlıdır. Və kitabla bağlı məlumatınız üçün də çox təşəkkür edirik. Və biz bugün tədbirimizdə bu qədər ki yol gəldik, doğrudan da hiç toxunmadıq, o məqama da toxunmalı borcumuzdur. Hansı ki o dövrdə əsirlər ki düşmüşdü, 1003 nəfər əsiri rəhmətlik Allahverdi Bağırov milli qəhrəmanımız ermənilərdən əsirlikdən qurtarmışdı, almışdı. Onun da ruhu şad olsun, bunu da vurgulamaq borcumuzdur. Və zaman itirməyək, növbəti çıxışçı olaraq keçək. Deməli, bizim burada dinləmədiyimiz hörmətli Fazilə xanım Yahya Bürcüdüm nədir? Bəli, buradadır. Hal-hazırda onu dinləyəcək. Fazilə xanım, buyurun. Fazilə xanım, bizi dinləyirsinizmi? Axşam bəy, salam. Mən də hamını salamlayıram. Düzü-düz mən Zöhrə xanıma demişdim. Danışmağa biraz yorğunam, dərsdən gəlmişəm. Çox yorğunam. Amma Xocalı faciəsi hər birimizin yararlı yerimizdir. Həyatı boyu heç vaxt və heç zaman unudulmayacaq bir xat, bir yaddaşdır. Bilirsinizmi, ermənilər Dəmirçiyanın hakimiyyəti dövründə, birinci katib olan dövrdə, Erabunu Yeravan deyilən bir ərazidə deyim ki, abidə açmışlar. Xatıra abidəsi açmışlar. Hər il sentyabr ayının birində birinci sinifə gedən uşaqları aparardılar oraya, müəllimləri də başında və orada uşaqlara bir saat, iki saat mühazirə oxuyardılar ki, bizim düşmənimiz türklərdir. Onlar bizim əcdadlarımızı qırıblar. Bura onların
ziyaret ocağıdır. Biz her zaman bura ziyaret ocağına geleceğiz diye her zaman eğitim verirler. Her zaman. Yani biz ise, ben yaşlı nesillerden soruşanda bizim bu hadiseler orada baş verirdi. İster istemez gördük. Benim maraq dairemdeydi. Ki soruşum, atanın dostu vardı. İndi orada yaşayırdık ister istemez. Ermənilərlə münasibətimiz vardı, əlaqəmiz var idi. Azad adında bir erməni dostu var idi. Bir gün bizə gəlmişdi, təmiz türkçəni bilirdi. Mən ondan soruşdum, Azad dayı, nədən sənin adın Azaddır? Çünki Əli Vəliyevin Budağın xatirələrini oxumuşdum, başqa kitabları oxumuşdum və bu ermənilərin zaman-zaman bizim başımıza hansı hadisələrini gətirdiyinin şahidi olmuşdum. Bu nöqtəyi nəzərdən mən Azad dayıya o sual verəndə erməni də olsa, indi o dövrdə işlətdiyimiz sözlərdir. Qahdi dedi ki, Aşıq Nəcəfi, mən 5-6 az yaşlıydım, çox aşağı yaşlıydım. Aşıq Nəcəfi gözümün qabağında ermənilər simavara od vurub belinə bağladılar və sazla çala-çala ona işgəncə verib, oğlunu da, evladını da gözümün qabağında öldürdülər. Bundan dolayı, bundan əlavə olaraq türkləri bir dama doldurub iclas adından, barışıq iclası adından od vurub diri-diri yandırdılar. Bunun qisasını çıxmaq üçün, əvəzini almaq üçün türklər də ermənilər üçün bu addımı attılar. Yığıb erməniləri bir dama doldurub yandırmaq istəyən vaxtı, mən deyir çox küçücük bir uşaq idim, məni bir türk götürdü. O, bizim kadınlar o vaxtı 16 taxta, 17 taxta belə tumanlar tikirdilər. Öz tumanının altında gizlətdi, deyir, saxladı və mənim adımı Azad o ailə qoydu. Azad olaraq o ailə qoydu. Bax, görürsünüzmü, bu bizim millətin xisləti, körpə uşağa qıymamağı, bizim humanizmimiz. Amma mən bizim nəsillərdən, bizim babamla, nənəmlə, bu haqda ermənilərin soyqırımı haqqında kitabdan oxuduğuma görə soruşanda deyirdilər, abala, oldu, keçdi, getdi, daha barışmışıq, daha o haqda danışmaq olmaz. Ən böyük yanlışımız və ən böyük unutqanlığımız bugün aldığımız zərbə məhz oradan gəlir. Biz unutqanlığımıza görə zərbələr almışıq. Biz unutmamalıyıq. Hər addım başı, hər xatirələrimizdə, hər yazılarımızda bunu mütləq ifadə eləmək lazımdır. Gəlin görək, bizdə bir Xocalı deyilən abidə var. Küçücük bir abidədir. O Xocalı soyqırımına görə o abidə çox kiçik bir abidədir. Nədən bütün rayonlarda bunlar yox? Nə üçün yoxdur? Niyə yox? Niyə biz yaddaşsızlaşdırılmalıyıq? Bəyən, 27-ci ildə Azərbaycan türkü yazdırıb 37-ci ilə qədər ziyalılarımızı təmizləyən Rus imperiyası ki, hansı ki bugünkü gündə də görürsünüz hansı vəziyyətdədir. Bugün, sabah onu, o addımı atmayacaqdır, atacaqdır. Biz unutmamalıyıq. Biz unutmamalıyıq. Və əlimizdən gəldiyi qədər ilə, hər kəsin qələm tutduğu qədər ilə, Məhərrəm Hüseynov bizə həmişə deyirdi, mən yazmaq üçün çətinlik çəkirdim, özüm tərəddüd eləyirdim, yazar deyildim deyə. Məhərrəm müəllimlə, Yaqub müəllim yaxşı tanıyır, Profesor Məhərrəm Hüseynov. Söhbət eləyəndə, söhbət əsnasında dedi Fazla xanım, cizma qara da olsa o tarixdə qalır, bizim tarixi yaddaşımızda qalır, mütləq yazmalısan, nə bacarırsan yaz. Ona görə mən nəsli şəcərəni yazdım ki, haradan gəlib, necə gəlib, haradan məskunlaşıb. Sabahsı günü milli kitabxanamıza da qoymuşam. O milli kitabxanada elektron variantı da var, yazılı variantı da var. Sabahsı günü bir tədqiqatçının əlinə keçə bilər. Oradan araşdırma. Yəni, o bizim sabaha qan yaddaşımızdır. Düzdür, bir ailədən, bir nəsildən, bir kökdən bəhs eləyir. Amma yetər ki, qan yaddaşıdır. Burada əsas məqsəd. Sizi görməyim, çox sağ olun, Afşin bəy, söz verdiyinizə görə. Düzü-düz, mən hazırlıqsız yaxalandım, mən hazırlaşmamışdım. Çox təşəkkür edirəm. Yordumsa da üzrlü hesab edin. Sizlər çox yormaq istəmirəm. Minnətdaram, sağ olun. Allah razı olsun. Amma bu qan yaddaşı heç vaxt və heç zaman unudulmamalıdır. Yetər ki, mən hər zaman tələbələrimə də, hər zaman demişəm, deyirəm,
diyeceğim. Öldürseler de diyeceğim. Bu kadar. Sağ olun. Çok sağ olun. Fikirleriniz için çok sağ olun. Fazile Hanım minnettarı. Ve değerli dostlar, bu tedbirimizin zähmetini çeken hürmetli Hamid Bey'i dinleyecek. Sonuncu çıkışçı olarak. Allah ondan razı olsun. Her zaman her zaman zähmetimizi çekip, değerlendirip bizi var olsun. Ve bugünleri onun Hocalı faziletiyle bağlı fikrini eşidek. Duysun. Ben de salam. Ben de salamlayıram herkesi. Akşin Bey, teşekkür ederim. Benim borcumdur. Var olasınız. Allah razı olsun. Arada bir söhbət oldu. Şehrin təsiri nə həddə ola bilər, tarix yaddaşları nə həddə ola bilər. Mən bunu deyə bilərəm ki, Qarabağın faciəsin, Qarabağın olan bütün orada o cinayətləri Türkiyəmizin böyük şairi Allah rəhmət eləsin Ozan Arif'in dilindən biz Qarabağı bildik ki Qarabağda neler baş veribdi, Qarabağın faciəsi nə həddi idi, nə cür idi, biz Ozan Arif'dən eşitdik. Dünya duysun bu səsi, bu səs şarkın səsidir. Ətmən ki bunu eşidərdiniz, bu şehir yəqin ki hamı eşitdi bunu. Ya Qarabağ, ya ölüm, başqa yolu yox artıq, bu cür bir şehri vardı. Ozan Arif'in o şehrindən sonraki geniş yayıldı Azərbaycanın güneyində və Qarabağı inikas verdi və əks etdirdi o faciəni güneydə. Ondan sonra Qarabağ demək olar ədəbiyyatı yarandı, Qarabağ faciəsi, Xocalı faciəsi daha doğrusu desək, Xocalı faciəsinin ədəbiyyatı yarandı. Allahdan ömür olsa, mənim fikrim vardı inşallah, güneydə, Azərbaycanımızın güneyində Qarabağa, Qarabağ haqqında, Xocalı faciəsi haqqında şeirləri toplayıb və bir kitab halına əgər ömür olsa salacağım inşallah. Və şeirimə keçim. Bir şeir Qarabağa, Xocalı faciəsinə yazmışdım, onu sizin qulluğunuza çatdırım. Necə insan dözə bilsin bu qəmə, yandırır daşları ahın Xocalı. Cismini əssədə daşnaqlar inan, uçacaq göylərə ruhun Xocalı. Qarabağ torpağı niskillə dolu, göydəki quşlarda qəm bürüyü, eşidən sarsılacaq gərdaş ola. Dağları, daşları matəm bürüyü, açmamış qonçəni nəzdin budağın, gülü torpaqlara düzdün Xocalı. Nə qədər dünya durur ağrıdacaq, könlümü, bağrımı üzdün Xocalı. Pusquda yatmaşığı şahin tək, dünyanın cənnəti dağlıq Qarabağ, boya alqan ilə daşnaqları hey, cismini, ruhunu sən odlara yax. Təşəkkür edirəm hər kəsə, minnətdarlığımı bildirəm ki, bu zamana qədər 3 saata yaxın oturub və bizi dinlədilər. Sağ olun. Çox sağ olun, Həmid Bey. Var olun. Dostlar, bir şey soracağım. Bu son məqamda Həmid Bey'in səsi mənə qırıq-qırıq gəldi. İnternet ondan mı zəif idi, ya məndə zəif idi? O baxımından bilmək istəyirəm. Yox, səndə zəif idi. Kim bəy? Çox təmiz gəlir, Mən aydın çox təmiz dinlədim. Biz yaxşı dinlədik. Demək ki, məndə də problem aydındır. Şeir səsləndirəcəkdim, o baxımdan səsləndirmirəm ki, qırıla bilər. Bilmirəm, hardasa bizim 10 dəqiqə zamanımız var, hardasa 10-12 dəqiqə.
çıxış etmək istəyənlər varsa buyursun, yaxşı burada dayandıraq, necə məsələn? Akşam bəy, iki dəqiqə mənə icazə ver, mən iki dəqiqə fikrimi bildirim, sonra kim yenə çıxış istəyərsə səsini çıxardır. Əvvəlcə özür istəyirəm iştirakçılardan, mən yoldayam, ona görə görüntünü aça bilmədim. Burada çox müxtəlif fikirlər səsləndi, hətta mən də müdaxilə eləyəsi oldum, dəyərli tədbir iştirakçıları. Bəli, burada məktub da yazmaq olar, burada şeir də demək olar, burada bacaran varsa, bəla bənna olsun, nə bilim, heykəltaraş olsun, hər kəs bacardığını eləməlidir. Hər kəs, siz təsəvvür edin, erməni millətinin, erməni toplumunun uğuru nədədir? Onların bir yamaqçısı da o milli məsələlərdə fəal olur, yamaqçısı. Onların dərzisi də milli məsələlərdə fəal olur. Biz, bax, buna nail olmalıyıq. Burada Sənubər xanımın məktub yazmağına irad bildirildi. Əslində, mən bunu qəbul edirəm və lazımlı bir şey bilirəm. Eyni zamanda burada şeirlə nəsə eləməyə də irad bildirildi. Əksinə, bunu şeirlə də təbliğ eləmək lazımdır. Bir məsələyə də toxunum. Bilirsiniz, Xocalı bizim burada iştirak edənlərin əksəriyyətinin yaşadığı bir tarixdir. Biz Xocalını nə kitablardan oxumamışıq, nə kinolardan görməmişik. Biz bu hadisələri yaşamışıq. 25-dən 26-sına keçən gecə bu soyqırım baş veribdir. Lakin o dövrkü Azərbaycan hökuməti 28-ci günü xarici mətbuatın informasiyasından sonra məsələni etiraf eləmək məcburiyyətində qaldı. Siz təsəvvür eləyirsinizmi? 25-dən 26-sına keçən gecə millət çöllərdə, meşələrdə ah fəryad eləyir. Və Azərbaycan hökuməti o insanları o vəziyyətdən çıxartmaq üçün də bir hökumət olaraq heç bir iş görməmişdi. Burada Akşin bəy o fikrə toxundu. Allah ruhunu şad eləsin, Allah verdi Bağırovun və digər Azərbaycanın qəhrəman oğullarının şücaəti sayəsində o millətin bir hissəsi erməni zülmündən qutara bildi. Erməni vəhşiliyindən qutara bildi. Orada əsirlərin dəyişdirilməsi prosesindən də azad olunanlar oldu. Yəni, Allah verdi Bağırov kimi və onun timsalında digər Azərbaycan oğulları fərdi qaydada bu işlərin öhdəsindən gəlirdilər. Ruhu şad olsun Çingiz Mustafayevin. Çingiz Mustafayevin o çəkilişləri olmasaydı, Xocalı soyqırımını bugün biz dünya təbliğ eləyə bilməzdik. Bunların hamısının biz yaşamışıq və canlı şahidlər olmuşuq. Amma əfsuslar olsun ki, bugün bu Xocalı haqqında elə bir bərri, bəzəhli məlumatlara rast gəlirik ki, bilirsiniz, bu nəyi xatırladır? Bizdə hamınız bilirsiniz də, bir aşıq ələsgər olub, dədə ələsgər olub. Bu dədə ələsgər öz şeiri ilə, nə bilim, öz bu istedadı ilə bütün dünya səs salıbdır. Bu son illərdə, 60-70-ci illərdə başladılar dədə ələsgəri təftiş eləməyə. Yəni, əslində bunu yaxınlar tərəfindən oldurdu. Gəlin bunu buradan silək, bu kütlərin xoşuna gəlməz. Gəlin bunu buradan silək, bu rəhbərlərin xoşuna gəlməz. Bu cür təftiş eləməyə başlayırlar. İndi də Xocalını elə bir formada təqdim edirlər ki, bu filankəsin xoşuna gəlməz, bu filankəs buradan inciyər.
Kardeş, bu bizim tarihimizdi, bu bizim faciamızdı. Bunu biz bacarmırıq belə hayli küylü təqdim eləməyə, heç olmasa olduğu kimi təqdim eləyək. Heç olmasa olduğu kimi təqdim eləyək. Mən düşünürəm ki, bu son hadisələrin dolayısıyla artıq başlayacaqlar Rusiyanı bu səhnədən çıxartmağa, bunu ermənilər eləyib, bunu... Bizim bütün faciələrimizin başında Rusiya durur. Bütün faciələrimizin başında Rusiya durur. Və ermənini, erməni kimi qorxaq, şərəfsiz bir məxluqu Azərbaycanın qarşısında divə çevirən Rusiyadır. Keçmişdə də, dünən də, bugün də, gələcəkdə də bu belə olacaq. Biz Rus təhlükəsini beynimizdən, başımızdan qonmalıyıq. Rus təhlükəsini uzaqlaşdırmalıyıq. Bunu qorxmadan, çəkinmədən eləməliyik. Mən burada bu tədbirin təşəbbüskarları və təşkilatçıları olan Bela xanıma, Zöhrə xanıma çox-çox təşəkkür edirəm. Bu tədbir onların təşkilatçılığının sayəsində ərsiyə gəlib və tədbirimizə qatılan hörmətli Aynurə xanıma da təşəkkür edirəm. Aynurə xanım artıq son vaxtlar bizim tədbirlərə həm canlı, həm onlayn qatılır və buna görə də Aynurə xanıma xüsusi təşəkkür edirəm. Həmid bəyə xüsusi təşəkkür edirəm. Akşin bəy, sənə də təşəkkür edirəm və Xocalı şəhidlərinə Allahdan rəhmət diləyir, onların ruhu qarşısında baş əyirəm. Təşəkkür, təşəkkür. Saatlarınıza baxın dostlar. Saat 23:00-dır. Mən də hamınıza təşəkkür eləyirəm. Allah səbir versin. Xocalı qisasımız alınsın. Biz də rahat olaq. Qan qalmasın. Nətər deyim, qisas qalmasın qiyamətə. Çox sağ olun hamınıza. Fəridə xanım nəsə gəlib çatmadı. Maxim müəllim. Dedi ki, sən geri gəldim, çata bilmədim. Hamınıza təşəkkür edirəm, mən də öz adımdan. Sağ olun, təşəkkür. Biz də sizə təşəkkür edirik. Saat 23:00-dır, 23:01-dir. Xocalı faciəsi ilə bağlı tarixdə oxuyuruq ki, belə yazırlar ki, məhz 25-dən 26-na keçən gecə saat 11-də, gecə 23:00-da ermənilər, ruslar daxil olublar. Bax, tam 30 il zamandır. Allah nələt eləsin ruslara da, ermənilərə də. Allah Xocalı şəhidlərimizə də, ümumilikdə vətənimiz uğrunda canlarını fəda edən bütün şəhidlərimizə də rəhmət eləsin. Hər birinin ruhları qarşısında baş əyirik və bizim də borcumuz odur ki, onları unutmayaq, onları yaşadaq və yeri gəlsə, lazımı gələcək, bacara bilsək. Qisaslarını alaq inşallah. Hər biriniz i̇nşallah. Var olun. İnşallah. Hər biriniz var olun. Siz də var olun ki, gözəl tədbir apardınız. Çox sağ olun, var olun. Və gecəniz xeyrə qalsın. Sağ olun. Allah'a